Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xəbər verdiyimiz kimi, Bakı Sağlamlıq Mərkəzində anesteziya üsulu ilə dişi müalicə olunan 11 yaşlı uşaq komaya düşüb. Hadisəyə səbəbin isə həkim səhlənkarlığı olduğu deyilir. İddialarda adı səslənən stomatolog Bəhruz Rüstəmov NES24 azı açıqlamasında bildirdi ki, iddialarla bağlı ən qısa zamanda rəsmi açıqlama veriləcək. Rəsmi açıqlama olacaq və orada hər şeyə aydınlıq gətiriləcək. Rəsmi açıqlama yayınlanmadan heç kimə heç bir açıqlama verilmir. Xatırladaq ki, iddialara görə Zamin Babayev 21 fevralda 11 yaşlı qızının dişini müalicə edib plom qoyulması üçün Bakı Sağlamlıq Mərkəzinə müraciət edib. Bəhruz Rüstəmov adlı stomatologa yönləndirilib. Valideyn prosesin sedasiya üsulu ilə həyata keçirilməsini istəyib. Lakin həkim öz başına anesteziya ilə müalicəyə başlayıb. Anesteziolog Fərəh Amanova uşağa narkoz qoşub otaqdan çıxıb. Səhlənkarlıq nəticəsində uşaqda oksigen çatışmazlığı yaranıb və komaya düşüb. Komaya düşəndən sonra 4 gün müddətində Bakı Sağlamlıq Mərkəzində uşaq düzgün müalicə olunmayıb. 4 gün sonra uşaq ambulansla mərkəzi klinik xəstəxanaya aparılıb. Orada məlum olub ki, anesteziologun səhlənkarlığına görə uşağın beyin 4-5 dəqiqə oksigensiz qalıb. İlk 72 saatda olunmalı olan müdaxilənin heç biri olunmayıb və uşağın beyninin bir hissəsi zədələnib. 9 gündür 11 yaşlı uşaq komadadır. Həkimlərin bildirdiyinə görə uşaq ən yaxşı halda yataq xəstəsi olacaq.